Sabahınız xeyir olsun, əziz və dəyərli kanal izləyiciləri. Hal-hazırda biz canlı yayımdayıq və hal-hazırda biz demək Gilan Holding qarşısında Tobacco şirkətinin etirazçıları bura yığılıblar, öz etirazlarını bildirmək istəyirlər. Nədir problem? Siz niyə yığılmısınız bura? Biz Bakı Tütün Kombinatının işçiləriyik. Səhmdarlarıyıq. Bir dəqiqə, işçiləriyik. Bakı Tütün Kombinatını özəlləşdirdilər. Elədilər Avropa Tabakon Baku. Kim özəlləşdirdi? Yerli hökumət. Onda özəlləşmə gedir də. Bütün mülklər özəlləşirdi, bunu da özəlləşdirdilər. Və bizə verilən çekləri, hansı ki, Ulu Öndər onu bizə vermişdi, həmən o çekləri biz qoyduq ora, Avropun Tabako Baku'ya və başladı orada işləməyə. Və bizə də dedilər ki, siz oradan dolanacaqsınız. Nəvələrizə, nəticələrizə çatan puldur. Azərbaycanda yox, bütün dünyada. Ən gəlirli yer tütün kombinatıdır, bir də ki, çaxır. Onun ikisi də Azərbaycanda var, ikisi də Azərbaycana milyonlar gətirir. Tütün kombinatının səhimdarları 23 illik səhim pulunu ala bilmir, düşmüşük çöllərə. Nə səsimizə səs verən var, nə bizə eşidən var. Bizim belə səhimlərimizin pulunu alıb yiyirlər, buğlarını da yağlayırlar. Və biz də unudulmuş düşmüşük yaşlı adamlar küçələrə. Haqqımızı tələb edirik. Bizim səsimizə səs verən yoxdur. Yoxdur. Bütün məhkəmələri gəzmişik. Azərbaycanda bir dənə məhkəmə sistemi işləmir. Axırıncı verdiyimiz məhkəmə dünənləri məhkəmə olub. Bizə iki gündən sonra qərar bildirəcəklər. Harada görsənib bu? Hakim gedir, məşvərət edir, qayıdır, gəlir. Hökmü oxuyur. Necə yəni biz iki gündən sonra sən hökmü bildirəcəksən? Nə deməkdir? Bunun mənası nədir? Hansı məhkəmədə idi? Nizami rayonunda. Nizami rayonu məhkəməsi. Əgər iki gündən sonradırsa, demək bu bizim xeyrimizə deyil. Lehimizə yox, əleyhimizə olacaq. Yoxdur. 23 ildir Ali Məhkəməyə cəhd getmişik. Avropa Məhkəməsinə cəhd yazmışıq. Niyə bizim səsimizə səs verilir? Niyə məhkəmələr bu işə düzgün baxmırlar? Niyə baxmırlar? Ölkə öz başınadır. Ölkənin yiyəsi yoxdur. Burada hakimiyyət yoxdur. 99-cu ildən səhmdarıq orada, bu kombinatda. Kombinat deyim, ya zavod deyim. 99-cu ildən orada səhmdarıq. Bu 99... Kərmova Saadət. 99-cu ildən ondan səhmdarıq. Yəni, məndə tüm millətimizdə hamımız. Amma biz oradan hələ heç nə ala bilməmişik, yəni. Neçə illər ərzində. 99-cu ildən 23-24-25 illi eləyir də gəlir ki, o jezələ, indiyə kimi. İndiyə kimi haradasa 8-10 manat pul veriblər bizə. Yəni, bura gəliri kombinatdır. Kombinat gəliri kombinatdır. Orta hesablar 10 manat. İlə. Ən gəliri kombinatdır. Yəni, bizi o, əvvəl ki, orada oturmuşdu Rüfət Quliyev, hansı ki, bu vəziyyətə gətirib çatdıran odur. Nə pay görərik, nə hədiyə görərik. Bayram idi, qurbanlıq bayramı. Heç biri. Bizi adam sayan yoxdur da, elə bil ki. Yəni, sayan olmadı. Burada saxtakarıq, nəsə saxtakarıqla məşğuldurlar. Saxtakarıq eləyirlər nəsə. Bizdə açılış olanda, Rüfətin özü bizi fabrikə işləməyə bıraxanda, içəri bıraxanda, Ulu Öndər özü çıxış elədi və bizi hamımızı yığdı ora. O Rüfətin də tutdu qolundan, saxıb gətirdi bizim qabağımıza. Dedi, sözü müdürüz bu oldu, buna verdik müdürlüyü. Bu hamını, bu adamları tapışırım sənə. Söhbət deputatdan gedir. İndi deputat da, onda deputat da öyrədi. Bəndən 5 metr acından elənim biriydi. İndi tutmaq olmur onu. Aylıq gəliri 44 mindir. 44 min. Aylıq gəliri. Da yerlərin, yurtların, dükkan bazarlarında sayı hesabı yoxdur. Tutmaq olmur onları. Vermirlər. Rüfət Quliyev. Əmlak kofinəsi. Bir dəki şey. Şikayətimizə yəni baxan yoxdur.
Şikayetimizə baxan yox. Kemalettin'in yeri haradır? Heydarov, Gəzənfər. Rüfət Kuleyev pezə gələndə bizi hamımızı yığdı başına, həyətdə. İclas oldu. Kemalettin Heydarov, Rüfət Kuleyev, Əmlak Komitəsi. Yığıldılar, nə düzdülər, nə qoşdular, bizim başımıza bu oyunu açdılar. Faizlərimizi aşağı saldılar. Faizlərimizi aşağı saldılar. Bizim başımıza bu oyunu açdılar. Səbəb nə gətirdilər? Soruşmadınız bunun səbəbini. Gəlirimiz azdı. Siz özünüz, aman, özünüz razılıq verdiniz ki, bizim faizimizi aşağı saldınız. 15 faiz, gəlirin 15 faizi səhmdarları idi. Saxtakar mı deyirlər? Saxtakar mı? Bir dəqiqə, deməli 1700 nəfər səhmdar olur ümumiyyətlə. Özünüzü təqdim edirlər. İlyas Soltanov. O vaxtda Rüfət Quliyevi bizə səhmdar cəmiyyətinin sədri təyin elədilər. Deməli, o vaxtı işləyirdi 7500 adam işləyirdi. 1700 nəfər adam işləyirdi, üzr istəyirəm. Bu da orta hesabına 8500 nəfər insanın yaşaması deməkdir. 1700 səhmdardan indi qalıb cəmi 200 nə qədər? Onların hamısını təhdid eləməklə bərabər, onların əlindən çeki dəyər-dəyməzinə alıblar. Hətta indi hal-hazırda orada işləyən bizim işçi yoldaşlarımızı qorxudaraq onların əlindən çekini alırlar, bəziləri verib, bəzilərində isə qalıb o çeklər. İndi də bizə ayrı-ayrılıqda pul təklif eləyirlər. Ayrı-ayrılıqda pul təklif eləyirlər. Yəni, bizi, belə deyim, parçalamaqla, insanları bir-birinə qarşı üz-üzə qoymaqla, istəyirlər ki, biz də öz çeklərimizi bunlara dəyər-dəyəməzinə verək. Mən demək istəyirəm ki, o yoldaşlara bu çekləri verməyək. Bizi sıxırlar ki, çekləri satın. Deməli, o vaxtı bizə deyilib ki, bu çek sizə və ailənizə, nəsilinizə gəlir gətirəcək. Amma elə deyil. Bizi bu çöllərə salan birinci növbədə, ilk növbədə Rüfət Quliyev oldu. İlk növbədə. Bir məmur ki, öz mənafiyyin güdür, insanlara qarşı bu cürə agresiv hərəkət edir. Mən onun haqqında heç nə deyə bilmərəm. Prezidentimiz belə bir söz deyib, məmur xalqın yanında olmalıdır. Amma Rüfət Quliyev kimi məmur xalqın yanında yox, xalqa düşmən seçildi. Onun öz evladları əmir, deməli, xaricdə, Ərəb əmirliyində oxuyub iki oğlu da, illik gəliri 120 min dollar olub. Sual çıxır ortaya, Rüfət Quliyev bunu haradan verib? Gecələr orada gedən oğurluq, gecələr orada gedən özbaşınalıq, xarici investori gətirib bura çıxardıb, ona iş təklif eləyib, sonra onu pis vəziyyətdə qoyub, uzaqlaşdırıblar. Nəticəsində bu bir belə əhali, 1700 nəfər əhali qalıb çöllərdə. İndi bizim bura yığışmaqda məqsədimiz odur ki, oranın rəhbərliyi indi iki Gilan Holdingdə oturur. Ona görə biz bura üst tutmuşuq ki, yəqin onlar bizim səsimizi eşidər, bu insanlara kömək əlini uzadar. Bu qədər. Siz səhmdar olaraq 1700 nəfər insandır müraciət edir, yəni səhmdarsız deyil. Bəli, mən də 1700 nəfərin içində olaraq, mən də bu insanlarla bərabər bura gəlmişəm, öz təklifimi bildirirəm. Nə vaxtdan sizin haqqınız tatlanıb, verilmiş haqqınız? Demək olar ki, Ürfət ora gələn gündən bizim haqqımız tatlanır. Nə qədər ümumiyyətlə sizə səhm borcları var? 24 il. Yox. Miqdar olaraq. Onu bir dəqiqə. Ona görə də audit palatadan adam gəlməlidir. Yoxlama olmalıdır. Biz demirik ki, biz orada 150 min, 200 min. Belə deyim, o dərəciyə çatıb ki, o şey hesablanmaq olmur. Bizim özünü təqdim edin. İskəndarov Telman. 96-cı ildən səhmin üzvüyəm. 96-cı ildən bu günə qədər bizdə də elə bu hadisələr hamısı gedir. Bu hadisələrin hamısı gedir. Yəni, bizə verilən pul yoxdur. Bizə verilən əmək haqqı illik 8 manat, 10 manatdır.
8 manat 10 manatdır. Mən bunu dəqiqliklə deyirəm. Ona görə ki 5 il ərzində o 54 manat pul almışam. 5 il ərzində. Amma bu heç nəyə yaraşan bir iş deyil. İndi xahiş edirik ki biz sizdən bu işə əncam çəkilsin. Rüfət Quliyev kimi adamlar şeydən çıxsınlar, bu işdən çıxsınlar, yəni gətirib pulumuzu versinlər. Pulun da, gəlinin də 2015-ci ilə qədər 46 milyon olub. 46 milyon gəlirimiz olubdur. Ondan sonra nə olub, heç bilmirəm. Xahiş edirik ki, bu gəlirləri hesablasın da bizim pulumuzu versinlər. Sizinlə əvvəllər zavodda işləmiş, fabrikdə işləmiş adamlardan hal-hazırda orada işləyənlər? İşləyən var. Onlar nə qədər əmək haqqı? Onlar əmək haqqını alırlar da şeyi də götürürlər. Çeki alıblar. Gəlir var əmək haqqı alırlar da bir də. Çeki alıblar əllərindən. Başa düşürsün. Çeki alıblar, səhimi alıblar da. Çekdir də çeki alıblar. Çek həmin səhimdir. Səhimi alıblar. Səhimi alıblar. İndi 2015-ci ildən bu yana nə qədər gəlir olubsa bunu hələ hesablamırıq. 15-ci ilə qədər 46 milyon gəlir olubdur. Xahiş edir o gəlirimizi qaytarın verin gözümüzdə. Sizin faiziniz, faiz payınız nə qədər? 0 deyim. Əvvəl olubdur 15 faiz. Sonra oldu 7.5 faiz. Sonra oldu 1 faiz. İndi də olubdur 0.0 %13 faiz. Nə qədər sağ olun. Yəni faiz yoxdur da orada heç nə deyil. 0.13. Başa düşdünüz nə deməkdir? Bu da ki, bizim gəlirimiz yox, heç nəyə şey eləmir. Bir deyil, 0.13-dür. 1% deyil. Xanımınızı təqdim edin. Əliyeva Gülnara, tütün kombinatının səhmdarıyam. Bizim səhm pulları verilmir, biz onlara görə şikayət edirik. 15%-dən elədilər. 15%-dən elədilər 7.5, 7.5-dən elədilər 0.13%. O da ilə düşür ya 8 manat, ya 10 manat. Biz onun yiyəsiyik. Müdiriyyət burada oturub qabağımıza çıxmır. Toğrul müəllim orada bizi qəbul eləyir. Qəbul eləyir, bir söz verən yoxdur. Tədbir görmür işə. İlkin müəllim elə, Zaur müəllim elə, onlar orada işləyirlər. Qarşılayır biri bizi, yaxşı deyir, amma bir iş görən yoxdur. Ortadan görən iş yoxdur. Orada bir dənə Vəsilə xanım işləyir, tütün kombinatda. Vaxtı ilə bizi yığıb, belə düşürdü küçələrə, yol bağlatdırırdı, cəmatdan pul yığırdı, vəkil tuturdu. Vəkil deyir, mənə heç pul verilməyib, vəkilin pullarını yiyib, bizim yığdığımız pulları yiyib, o da ona halal olsun, yesin. İndi oturub tütün kombinatın başında, deyir, mənəm, deyir bu. Onu biz bilmirik. Onun qayını işləyir general. Deyir, mənim arxada adamım var, mən, deyir, buradan çıxarda bilməyəcəksiniz. Mayıs Beyxudarov, Vəsilə Beyxudarovun qayınıdır. O da ona padeşka verir, bu da bizim başımızda tur təkir. Nə deyir ki? Əvvəlcə, amma o sizinlə birlikdə idi. Bizlə birlikdə idi, məhkəmələri keçmişdik. O atasını çəkirdi. O atası rəhməti gedir, özünü verdi qabağa. Özü də bizi dedi ki, atamın qəbirinə, atamın yoruna sizi nə faiz düşür, alıb verəcəm. Biz də arzusu səhər çıxmışıq, axşam 5-də 6-da evi gəlmişik. Daşları üstündə oturmuşuq, döymədiyimiz qapı qalmıyıb. Bütün qapıları döymüşük. Dedi, yox, alıb verəcək. Şəxsən mən özüm 100 manat pul bu əlimlə aparıb evini vermişəm. Dedi ki, bu çatacaq məhkəməyə. Məhkəməyə vermişək, bu bizim işimizi aparmayacaq. Aparıb vermişək, bir mən yox. O siyahədə nə qədər adam var idi, onların hamısı. Bir diplomat pul yığıbı, hamımızdan, bir məndən yox, hamımızdan. Amma indi üzümüzə durur ki, mən almamışam, necə almamışam, biz sənə evi gətirib vermişik o pulu. İndi hal-hazırda. Biz də yaşlı adamlarıq. Hal-hazırda neçə nəfər şikayətçi var? Valla, gedib gələ bilmirik, xəstə adamlarıq. Bir 28-30 nəfər var. Var, hə, bəli. 28-30 nəfər qalmış. O nə tər olur ki, o getdi, çıxdı, oturdu orada, amma biz qalmışıq küçələrdə. Əməkliyi ilə alıb.
ya da satıblar. Satıblar, özellikle bunu işleyirler. Ha, ha. Yok, işlemeyenlerdi. Kime pul lazımdı? Birine verir 1800, birine verir 5000, birine alın, de verir ki almıram, sana çekin. Vesile Hanım, senden acığım var, almıram. Biz yaxşı, bax bu indi mən görürəm ki, həm bayraqlarla, həm də ki, deməli, mərhum prezident Heydər Əliyev və ölkə başçısı İlham Əliyevin şəkilləri ilə siz gəlmisiniz bu aksiyaya. Bəli, xanım, mən Mədova Bahar Adil qızı, mən də bu səhmlərin sözündən qoşularaq deyirəm ki, sizin sualınıza cavab, rəhmətlik bunu bizə ömürlük miras qoyub gedib. Oğlu da yerdə getirməli də tələb eləyirik inşallah, xanım. Biz onu gözləyirik. Amma deputatımız dedi ki, bu bunu qoyub bizə ömürlük miras. Deyir, nəvələriz, nəticələriz, bütün hamı bunu yeməlidir. Dedi, çox nahaq qoyubdu onu prezident. Heydər Əliyev dedi, çox nahaq onu qoyub miras sizə. Bu deyiləsi sözdür, deputatın sözüdür bu, məmurun sözüdür bu. Bunu kim deyir? Deputat deyir? Bəli, bəli, bəli. Bəli, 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 bəli. Hal-hazırda deputat Rüfət Quliyevin bu kombinata aidiyyəti var ya? Olmalıdır, var, amma deyir, mən oralıq deyirləm. Mən zəng eləmişdim özünə, şəxsən Rüfət Quliyevin özünə zəng elədim. Dedi, məni narahat eləməyin, gedin, öz rayonunuzun deputatını tapın, dərdizi deyin. Bəm, hərə öz rayonunun deputatını seçir. Rüfəti biz seçməmişik mi? Biz seçmişik. Bəm, bu deputatları rayonlar seçir. Bütün Azərbaycan seçir daha, yəqin ki. Səhv deyilimsə deyin, xanım. Hər yan öz rayonunun deputatına ged. İndi bizim xanım, dərdimizə bir şərik olan yoxdur. Heç kim çıxmır qarşımıza. Bizim faizimizi da yendiriblər, bu vəziyyətə salıblar. Deyirlər, yoxdur, gəlir, yoxdur, iş yoxdur, dayanıb. Amma yalan deyirlər, xanım. Çox yalandır. Azərbaycanda ən gəliri fabrik, ən gəliri sahə olan biri tütün kombinatıdır. Limitsiz siqaret verilir, hamıza bəllidir. Siqaret günü gündən qalxır, limitsiz. Xaricə göndərirlər, hər yerə göz, bir günə, bir sutquya, 24 saada bəlkə 1 milyon manatlıq siqaret işlənilir. Nətər yanı bu geridə qalıbdır, şey yoxdur bunun. 23-cü il təzə girib, deyir ki, sizə 11 manat, bu il sizə pul düşür səhimə. Bir ili 11 manata mən neyiniyim? Bax, siz deyin də, bu yuxarıda oturanlar 11 manatı neynirlər, neyniyik biz onunla, bax, nə qarıq? Bayaq dediniz ki, yəni səhimləri tələb edirlər ki, o çekləri təhvil verəsiniz. Keçən ay iclas oldu, gəni dedi ki, 11 manatı. Nə qədər pul təklif edirlər? 1300, 1200. Xanım, şəxsən onlar bir 15 yumundan qabaq, mən oranın hüquqşünası, hüquqşünası İlkin bəy zəng elədi ki, xanım, sən bütün hamıya xəbərdarlıq ver ki, bir səhimə, 28 səhim qoymuşuq, bir səhimə qabaq 40 manat verirdik, eşidirsə qoy eşitsin özlə, olanlı deyirəm. Dedi, xəbər ver, mən daha hamıya buradan deyirəm. İndi hal-hazırda bir səhimə 60 manat pul veririk. Bu deyilir, 1800 manat. Kim gəlir, gəlir, gəlsin, çikini versin, pulu da gözsün, geçsin. Biz də xanım, bizə o pul heç bir şeydir. Biz onlar özləri yaxşı bir işi 5000 təklif eliblər isə ona razı olmamışıq. İndi gəlib, 1800 əmi razı olacaq. Orada bizə ən az ən aşağı, hələ ən aşağı deyirəm, indi bəzi bunlar demək istəmədi. Aşağısı 100 min, 80 min, 70 min pul düşür hesabımızla, hələ bəlkə də laf çox. Onun qarşılığında bizə elə bir söhüşdür, ildə 8 manat, 10 manat və yaxud çəkiyi gətir bura ver, 1800 manat. Bunun özü nə deməkdir? Nədir bu məmurlar harada qalıb, bu işlərə niyə düzgün baxmırlar, niyə səsimizə səs vermirlər? Öz başınalıqdır, mən bu devlətin sabiyyəsi yoxdur. Ay Mehriban xanım, səni səs deyirəm. İlham Əliyev, baxırsınızsa, biz pis gündə bizim işimizi yerinə getirsinlər məmurlarınız. Niyə sesmişik? Niyə sesmişik onlar oturmuş orada xanım? Millətin dərdinə qalmalıdırlar, dərdinə yanmalıdırlar, düzdür. Dərdimiz üçün seçmişik də onlar indi dərdimizə bir dərman tapın, çarə eləyin da. Bu məmurlar yedi söhdü getdi hər yeni bir qara millətə, cəmaata, qoca, xəstə, hamı düşüb çöllərə. Polis vurur bu yandan o yana, o yandan bu yana. Bu düzgün halda onlar da öz vəzifələrini yerinə getirir. Amma nə kimin düz düşüb cəmaat düşə belə çöllərə? Yaşlısı, xəstəsi. Yaraşır. Baxın, çəşin də xanım, görün hamı nə gündədir. Nə vəziyyətdədir. Verin də cəmaatın. Şimdi görün, nə işimiz var bu, biz gələk bura. Biz haqqımızı tələb edirik. Biz haqqız heç bir şey görmürük. Yox, bu səhəmim eyə dəyəri yoxsa. Niyə alırsınız? Niyə istəyirsiniz? Nəyə görə də? Mən bunu deyəri yoxdur. Niyə istəyirsiniz ki? Gətirin, alaq. Və sən niyə alırsan? Nə marağın var sən onda? İşləyənlər də xanım bir tənə vəziyyətdədir. 450 manat maaş verirlər.
və yaxud 350 və yaxud 600 manat verirlər. Çeki vermirsə çıxardıram. Hədəlib hamısının əlindən alıblar orada işləyənlərində. Nə cür ədalətli dövlətdir bu? Nə cür? Bax, bu millət nə gündədir gör? Mən buna, bir adam, mən buna çarə tapılmayacaq bu. Biz Azərbaycan dövlətində yaşayırıq. Orada işləmişlərin müəyyən vaxtının müəyyən hissəsinin pensiya yaşı çatır. Bildiyiniz kimi, yəni o zəhərli sahə sayılır. Sopan orada pensiya çıxanlar heç olmasa, o güzəl bir pensiya ala bilər. Yox, yox, yox. Heç də vermirlər. O da vermirlər. Gedirsən vermirlər. Mənim bacım da orada işləyirdi. Şəxsən bax, bu qardaş da orada işləyirdi. Heç zərərli yazmırlar. Arayışı ala bilmirlər. Zərərli yazmırlar. Yazmırlar heç. Arayışı da vermirlər. Mən istərdim ki, bir də sual verim sizə, istərdim biləm ki, ümumiyyətlə bununla bağlı hansı aidiyyət quruma, rəsmi quruma müraciət eləmişsiniz və sizə cavablar gəlibmi? Qoy xanım, istəyirsiniz? Biz Milli Məclisə getmişik. Milli Məclisə getmişik xanım. Prezident aparatına getmişik. Qəbul eliblər, deyirlər, ancaq gedin kombinatın özünə, dərdinizi orada deyin. Buralar ora baxma. Hara getmişik o sözü deyirlər. Yəni bunu deputatlar özləri deyib. Bəli, bəli. Deyir, gedin dərdinizi orada saylasam. Hey, hara getmişik deyirlər ki, burada o işə baxılmır. Gedin fabrika. Fabrikada gedirik, bizi bəli gözəl qarşılayırlar, hörmətlə, izzətlə. Amma deyir, gedin 15%-ı özünüz bərpə eləyin. Gəlin biz verək, siz 15%-ı bərpə eləsəz, biz kim üçün onu verməyək? Bizim də 15%-ımızı xanım, nə imzamız olubdur? Kim aşağı salıbdır? Necə salıb bilməmişik? Biz onu iddialıb qaldıracaq ki, bizim 15%-ımızı bərpə eləsinlər, qaldırsınlar, məhkəməyə verəcək o barədə. Bəs əsas məsələlərdən biri bəlidir. 15%, yəni ilkin müqavilədə 15% varsa, onu necə hissə-hissə salıblar aşağı? Kim salıb? Özbaşlar. Şirvanın vaxtında neçə milyondur, indi onu hesablayıb nə desə yaxşı, biz keçəmən getmişdik. Şirvanın vaxtında indi olub 9600, yəni 1700 adama 9600 miqdarında pul hesablanıb. Neçə milyondur Şirvanın vaxtında. Amma indi elə hesablayırlar ki, budur. Bax, hanım, bizə bir dənə səlahiyyətimiz çoxdur. Fabrik alınır, satılır, dəyişilir, neynir. Biz oranın elə bir səhmiyik da. Qeydiyyatında olan bir insanlıq bizə heç nəyə xəbər vermədən hər şey eləyirlər. Bu nə kimin düzgündür, xanım? Bən bunu eşidib, buna bir dənə qərar, buna bir dənə yoluna qoyan olmayacaqmı? Hep orada bizim payımız da var, hər bir şeyimiz da var. Heç nə vermirlər. Bax, xanım, indi bir dənə deyin, bizə yol görsədin. Gedək. Biz də sizə canlı yayım olaraq dediklərinizi, iradlarınızı aidiyyət qurumlara çatdırırıq. Yetər ki, eşitsinlər. Çox sağ olun, xanım. Mən Gülnarə xanım, siz hansı rəsmi quruma müraciət eləmişsiniz? Hər yerə eləmişik, bu da cavablar. Məsələn, 20 dənə 25-dən. Prezident aparatı eləmişik. Cavab gəlib. Gəlib. Deyir, nə yazılır? Şey göndərir, vergilər xidmətdən göndərir. Yazmışam mən özümün. Fəvqəladə hallara eləmişim. Biz də deyək. Mən yazmışam, göndərim. Mən yazmışam. Mən yazmışam, göndəriblə vergilər xidmətinə. Ki, gedək vergilər xidməti araşdırsın. Vergilər xidmətinə də geri deyək ki, bizlik deyək, götürün deyək. Aparar istəyirsiniz. Hə, sonra. Şikayət hər yeri gedib. Azərbaycanın hər yerinə eləmişik. İnsan hüquqlarına can çatmışıq. Ambutsmuna. Belə saysam, bura baş prokurorluğa vermişik. Hər yerə vermişik, bu da 25-30 dənə cavab var burada hər yerdə. Hamı deyir, göndərin əmlata. Siz gəlin burada danışın. Sərdən olur, ürəklə, gəlin. Gəlin bura. Doğusun, gəlin sözünüzü deyin. Gəlin bura. Hər yerə şikayət eləmişik, bizi göndərirlər ya vergilərə, ya əmlata. Tam dəqiq demirlər. Onlar da kömək eləmir. Onlar da kömək eləmir. Arazıda rəhbərliyə harada oturur. Cavab gəlir, amma kömək yoxdur. Burada. Çıxmır, heç kəs çıxmır bizim üzrümüzə. Heç kəs. Çıxsın da. Çıxmır. Şirkətin böyük baş idarəsi. Hal-hazırda bura Gilan Holding'in binasıdır. Bu da qapılarıdır. Qapılar buradandır. Buradan gedə bilərsiniz. Gedin. Adlarını. Ümumiyyətlə, burada sizin etirazınız olun. Mən Nicat Heydarım. Bizim rəhbərlərimiz odur. İdarədə də oturub bütün kombinatda Toğrul müəllim qəbul edir. Amma ortada bir şey yoxdur. Qurban bayramı oldu. Bir nəfər səhimdara bir kilo ət göndərməyiblər. Nə ediblər bunlar kəsən heyvanla?
Kəsib yiyiblər özləri. Neçə illərdə heç bir kömək olmuyor. Bax, indi demirəm. Neçə illərdə heç bir kömək. Orada kimsə xanım başqa bir şirkətdən oturub işləyirlər güya. Başqa bir şirkətdən güya oturub işləyirlər. Deyir ki, başqa şirkətdir. Başqa şirkətin orada nə işi var? Başqa şirkət orada oturub neyniyə bilər? Deyir ki, başqa şirkətlər oturub işləyir. Biz işləmirik. Yəni, saxtakarlıq var burada. Yəni, rüşvətxorluq mu var? Yəni, bizim haqqımızı yiyənlər var burada. Bizə də adam saymırlar. Bu nə vaxtacan davam eləyəcəkdir? Bax, indi hal-hazırda gəlmişsiniz Gilan Holding qabağına və məqsədiniz nədir? Saxtakarlıq çox yüngül sözdür. Oğurluq, oğurluq aşağılıb gedir. Bu oğurlara bir dur deyən olacaq. Üzümü tuturam sənə, ay İlham Əliyev. 44 günlük müharibədən sonra qəlbimdə sənə qarşı elə bir məhəbbət yaradıb ki, bütün dünyaya bəs eləyər. Allah xatirinə o məhəbbətini ən ürəyimdə bastırmıyor, öldürmüyor. Səsmə səs verginən, bu oğurların qabağını al, bu oğurlara dur deginən. Haqqımız olanı bizə verdirginən. Haqqımız olanı, onu səndən başqa heç kəs deyə bilməyəcək. Çünki hamısı bir-birinə zəncirvarı bağlıdırlar. Ya qohumdular, ya qudadılar, qız verib, qız alıblar, oğul evləndirdilər, dostdular, yoldaşdılar. Heç biri, heç birinin ayağını basmayacaq. Hökmü sən verəcəksən. Ver o hökmü. Ver bu anaların səsini eşitginə. Ondan başqa heç nə istəmirik. Haqqımız olanı ver bizə. Gecə gündüz stanokundanda yuxusuz qalmışıq. Həmən o yuxusuz gecələrimizin haqqını istəyirik. Bizə verdir. Səndən başqa heç kəs bu işi görməyəcək. Çünki hamısı oğrudur. Oğru, oğru. Dəyərli izləyicilər, canlı yayımdayıq və hal-hazırda Gilan Holding qarşısında insanlar Tobacco-nun səhmdarları etiraz edirlər ki, onların deməli, səhmlərinin faizləri salınıb, 15%-dən aşağı düşüb və hal-hazırda da onlar öz etirazlarını bildirdilər. Bizim canlı yayımı daha çox bəyənin, paylaşın və kanalımıza da abunə olmağı unutmayın. Biz də bu canlı yayımla insanların etirazçıların etirazını, iddiasına çatdırırıq. Yetər ki, eşidilsin. Hal-hazırda insanlar Gilan Holding'in düz qarşısına gəliblər. Hal-hazırda görürsünüz də, bax dayanmışam qapının ağzında. Bir insan gəlib demiş ki, dərdiyi səri izlədi. Görürsünüz də, şahid olursunuz canlı tamaşaçılar da, siz də xanım. Bax canlı şahidsiniz. Görün bir nəfər, bax pəncərədən baxırlar, saat çəkirlər, hamımız oradan, hamımızı bir-bir oradan. Bir nəfər deyir dərdi, biz buramı devlet kapısı bilir, gelmiş derdimizi diye. Niye bir insan çıkmadı kapımıza? Şahitsiniz de bakın. Görün ne kadar öz başına alıktı hanım. Niye düşünmeliydi bu millet küçüklere? Biriniz çıkıp bir tane kelime deyin. Hiçbir löfe yoktu. Neye məxsus? Bak, he, neden bilirsiniz ki bura onların ofisidir? Bəli, burada oturun. Sözü korumalar. Bilirik, biz burada oturun. Ama gelirler, şirketler bura gelirler. Şirketlerin burada burası. Holding şirketi burada. Gözü görünmeyen firmadır. Baş idare. Firmaların hep baş idaresi. Şirketler burada. Bu idaranın adı siz bilirsiniz. Peki ne için gidiniz Allah Allah. Gilan Holding. Gilan Holding. Gilan Holding. Alver burada gelir. Müşterilerle burada alışıp verişirler. Burada kıymetleşirler. Sonra da bize gelip deyirler ki, mallar sıkılatta çürüyor. Alan yoktur. Tütünü ne kadar sıkılatta saklamak olur. Tembekini ne kadar sıkılatta salmak olur. Saxlama orada. Payla kasıba, küsüba, əskərə, xəstiyə, dəlixanaya, ağıllı xanaya. Niyə çürürsən sıqılatda gəl, sən malın satılmırsan. Niyə fabrik işləyirsən, malın satılmırsan. Alver yeri, ən böyük bazar buradadır.
Bak burada cib doldurmak isteyen gelsin buraya. Biz gelmişik doldurmuyoruz. Bak görürsünüz hanım, hal hazırda doldurun. Düz kapının ağzındayız. Özünüz canlı şahitsiz. Hörmətli tamaşaçılar, siz də görürsünüz. Biz dəfələrlə buradan olmuşuq. Öz sayımızdan çox polis söküblər bura. Amma bir dənə adam çıxıb bizim səsimizə səs verən yoxdur. Bax, hamınız şahid olun. Baxın. Neçə illərimiz bu dəftir. Allah sizdən razı olsun. Çox əziyyət çəkdiniz. Çox gözəl də çəkdiniz. Yetə ki, sizin səsiniz səs verən olsun. Olsun. Dəyərli Kanal 13 izləyiciləri, hal-hazırda canlı yayımda siz bu etirazların problemlərini, iddialarını eşitdiniz. Güman edirik ki, nəinki sıradan olan insanlar, sadə insanlar, hətta aidiyyət qurumları, rəsmi qurumlarda belə eşidəcəklər. Çünki onlar da Kanal 13-ü izləyirlər, onlar da birbaşa hər gün, hər saatda Kanal 13-ə baxırlar və təbii ki, bu etirazları onlar da eşidib və buna uyğun hərəkət edəcəklər. Sağ olun, çox sağ olun. Allah sizdən razı olsun qızlar. Oğlanlar, hamınızlar, hamınızlar. Təbii ki, bugün burada polis idarəsinin də xidməti, post patrol xidmətində nümayəndələr, əməkdaşları buradaydılar və asayişi qorumaq üçün buradaydılar. Təşəkkür edirik onlara da. Canlı yayımızı bəyənin, paylaşın və kanalımıza da abunə olmağı unutmayın.